ərzində qüdrətli ordunun düşmən mövqeylərini qanlı qüvvətli darmadan edərək Ərdər rayonunun Madagil və Tavuz kəndlərini, Cəbrayıl rayonunun Möhkili, Satırlı, Aşağı Maralyan, Şeybək və Quysay kəndlərini, Füzuli rayonunun Aşağı Əbdurrəhmanlı kəndini işğaldan azad edib. Bu münasibətlə Ali Başkomandanımı Azərbaycan xalqını təbrik edir. Madagil kəndinin tarixi adını bərpa edərək Qudurşan adlandırır. Ali Başkomandanımızın rəhbərliyi ilə Azərbaycan ordusunun uğurları davam edir. Tezliklə Azərbaycanın işğalda olan bütün əraziləri azad ediləcəkdir. Yaşasın Ali Başkomandanımız, yaşasın Azərbaycan xalqı.